28 aprel Ümumdünya əməyin mühafizəsi günüdür. Naxçıvan Muxtar Respublikası Rabitə və Yeni Texnologiyalar, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliklər Əməkdaşlarının iştiraki ilə bu mövzuda seminar təşkil etdi. Rabitə və Yeni Texnologiyalar Nazirliyinin əməkdaşı Ayğül Mirzayeva bildirib ki, bu günün təsis olunmasında məqsəd istehsalatda bədbəxt hadisələrin baş verməsinin qarşısının alınmasına, sağlam və təhlükəsiz əmək şəraitinin yaradılmasına ictimai diqqətin artırılmasıdır. Vurğulanıb ki, Azərbaycan Respublikası Konstitusiyasında hər kəsin təhlükəsiz və sağlam şəraitdə işləmə hüququ əksini tapıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Əmək Müfəttişliyi Xidmətinin əməkdaşı Cavad Cavadov slayd vasitəsilə əməyin mühafizəsinə dair ümumi tələblər barəsində ətraflı məlumat verib. Bildirib ki, Muxtar Respublikada əməyin mühafizəsi tədbirləri diqqət mərkəzindədir. Əmək şəraitinin yaxşılaşdırılması ilə yanaşı, istehsalat mədəniyyətinin yüksəldilməsi istiqamətində ardıcıl tədbirlər görülür. İşçilərin həyatı və sağlamlığına təhlükə yarada biləcəyi hadisələrin qarşısının alınması üçün profilaktik tədbirlər davam etdirilir. Tikinti aparılan obyektlərdə işçilər üçün sanitar gigiyenik qaydalara cavab verən xüsusi yerlər hazırlanır. Onlar peşələrinə uyğun xüsusi geyim və fərdi mühafizə vasitələri ilə təmin edilir. Görülən tədbirlər nəticəsində istehsalatda bədbəxt hadisələrin sayı minimuma endirilib və bu istiqamətdə maarifləndirmə və profilaktika tədbirləri davam etdiriləcək. Nazirlik tərəfindən işçilərin əmək hüquqlarının qorunması, onların iş şəraitinin yaxşılaşdırılması hər zaman diqqətə saxlanılır. Mütəmadi olaraq nazirin aid əməkdaşları tərəfindən təbii qurumlarda, o cümlədən rabitə xətti sərfəyatında işləyən işçilərlə əmək mühafizəsi qaydalarının qorunmasına nəzarət edilir. Onlarla maarifləndirici görüşlər aparılar. Bugünkü keçilən seminarımız da bu səhifədə keçilən tədbirlərin davamı kimi qiymətləndirilmək olar. Tədbirdə iştirakçıların sualları da cavablandırılıb. Hafiz Əliyeva xanım, Rüssəmzadə Əminbabayev xəbərlər.